Şimali Koreya'dan ilk hərbiçilər artıq bu gün Kursk vilayətinə gələcəklər. Bu sözləri Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov deyib. O bildirib ki, Koreyalı hərbiçilər Kursk'da Ukrayna hərbiçilərinə müqavimətdə ruslara yardım edəcək. İlk bölmələri Kursk'da gözləyirik deyə o bildirib. Qeyd edək ki, Şimali Koreya'dan olan əskərlərin Rusiyada təlim keçdiyi haqda bir müddət öncə məlumat yayılmışdı.